Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan alınmış məlumatlara əsasən 9 iyun saat 9:30 radələrində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şimal-şərq küləyi əsir. Yaxın 2 saat ərzində qərb ərazilərində hava şəraitinin dəyişkən buludlu, əsasən yağmursuz olacağı, lakin bəzi dağlıq ərazilərdə arabir zəif yağıntı düşəcəyi ehtimalı var.